Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, ABŞ Müdafiə Nazirliyi dünən yerli vaxtla saat 13:00 radələrində İrana məxsus bir kamikaze təyyarəsinin Həsəkdə terror təşkilatı IŞİD-ə qarşı beynəlxalq antiterror koalisiyasına aid obyektdən hücum etdiyini açıqlayıb. Hadisə nəticəsində bir Amerikalı müqaviləli hərbiçi ölüb, 5 hərbi qulluqçu və bir Amerikalı müqaviləli hərbiçi yaralanıb. ABŞ-ın Müdafiə Naziri Lloyd Austin'in açıqlamasına görə İrana məxsus pilotsuz uçan aparatla hücuma cavab olaraq ABŞ Suriyanın şərqində İslam İnqilabı Keşikçiləri Korpusuna bağlı qrupların istifadə etdiyi obyektlərə hava zərbələri indirib. Musavat.com xəbər verir ki, İran Ali Milli Təhlükəsizlik Şurasının sözcüsü Keyvan Xudsavi Suriyada İrana bağlı bazalara edilən hücumlara dərhal cavab veriləcəyini bildirib. O, Amerika Birləşmiş Ştatlarının qüvvələrinin Suriyada mövcudluğunun qeyri-qanuni olduğunu bildirib. İran terrorla mübarizə və Suriyada sabit təhlükəsizliyin bərqərar olması üçün çox çalışıb və bu ölkənin sabitliyinə xələl gətirən istənilən hərəkətə qarşı çıxacaq. Suriyada IŞİD və terrorla mübarizə məqsədi ilə bu ölkə hökumətinin tələbi ilə yaradılmış bazalara hücum üçün istənilən bəhanəyə dərhal cavab veriləcək. Suriya İnsan Haqları Müşahidə Qrupunun bugün verdiği açıqlamada ABŞ'ın Suriyada İslam İnqilabı Keşikçiləri Korpusuna bağlı qruplara karşı cavab hücumları nəticəsində 19 nəfərin öldüyü açıqlanıb. Hava hücumlarında ölənlərdən 3-ünün Suriya askeri, 11-inin rejim tərəfdarı olan Suriyalı, 5-inin isə rejim tərəfdarı olan əcnəbi olduğu bildirilib.